Əvvəl onu deyim ki, Azərbaycanda hakimiyyətin bu idarətdən fəlsələrini başa düşmək olmaz. Mənzil hüququ, əksinə baxsan, vətəndaşların yaşam və şəxsi toxunulmazlıq hüququ ilə bilavasitə sıx bağlı oldu. Ona görə konstitusiyada mənzil toxunulmazlığı hüququ olduğuna görə bu deməkdir ki, vətəndaşların mənzili olmalıdır. Yəni, bugün əgər adi bir həşəratın da yuvası varsa təbiətdə və yuvası canlı mümkün deyilsə, insan da bir canlı kimi mütləq başını soxmağa bir evi eşiyi olmalıdır. Yəni, birinci bu baxımdan hökumət hamının mənzillə təmin etməyə borcludur. Çünki əks halda konstitusiyanın mənzil toxunulmazlığı hüququ ilə havadan asılı qalmış bir hüquq olar. Mənim mənzilim yoxsa da mənzil toxunulmazlığı necə ola bilər? Bu məsələnin birinci tərəfi. İkinci tərəfi, dövlət vətəndaşlara mənzil tikib verməlidir və yaxud da mənzil tikən vətəndaşlara dəstək verməlidir. Bu da məsələnin ikinci tərəfi. Üçüncü tərəfi, konkret olan SOKAR'ın bu ev sökmək məsələsi. Əvvəla, bu Qarabağ qaziləridir, müharibə veteranlardır, şəhid ailələridir. Bunlar Azərbaycan torpaqların qorunması uğrunda vuruşduğuna görə, canların qoyduğuna görə başqa sosial təbəqələrdən fərqli imtiyazlara malikdir və qoruduqları torpaqda da yaşamağa, mənzil tikməyə haqları var, daha çox haqları var. İkincisi, SOKAR dövlət müəssisəsidir. SOKAR'ın əmlakı, olsaqların itkilərinin, rəhbərlərinin şəxsi əmlakı deyil. Bu dövlət əmlakı olduğuna görə, dövlətdə də dövlətin maraqları, xüsusi hüquq mühafizə orqanları tərəfindən qorunduğuna görə, SOKAR, əgər onun SOKAR'ın mülkiyyətində hər hansı bir şeyə kimsə ziyan verir və yaxud da mənimsəyib kimsə, SOKAR'a aid olan torpaqlara mənzil tikibsə, SOKAR'ın özünün bilavasitə bu hadisəyə işçilərin müdaxilə etmə hüququ yoxdur. Çünki dövlət mülkiyyəti olduğuna görə dövlət orqanları bu məsələləri həll etməlidir. Yəni, dövlət orqanları mülkiyyətini dövlət orqanları qorumalıdır. Ayrı-ayrı adamlar, şəxslər, məsələlər yox. Bu baxımdan mütləq müraciət edilməlidir. Məhkəmənin qanunu qüvvəyə minmiş hökmü olardır həmin binaların sökülməsi ilə bağlı. Onda SOKAR yox, həmin işlə məşğul olan idarə gedib həmin mənzili sökməlidir. Amma burada çox maraqlıdır. Biz videodan da görürük ki, orada əsasda yüzlərlə bina tikilib, yüksək mərtəbəli, çox mərtəbəli binalar tikilib. Orada bir nəfər öz mənzil şəraitini yaxınlaşdırmaq, yaxşılaşdırmaq deyil Qarabağ qazisi, gəlib onun binasını sökürlər. Bizə hamıya məlumdur ki, Azərbaycanda, xüsusən Bakı şəhərində, mənzil tikintisində rüşvət qeyri-qanuni şəkildə rüşvət alırlar, hətta qəzetlərdə hansı rayonda bir mərtəbə nə qədər, iki mərtəbə nə qədər, kvartırda nə qədər, kim, harada, necə rüşvət, polis hansı rüşvət alır, izrabatını alır, obisini alır, bu misal, bu arifət geniş məlumatlar çıxıldı. Burada görsənən budur ki, bu adamın mənzilinin yeniləşdirməsi məsələsində rüşvətlə bağlı olan məsələ, yoxsa əksərdə onun ətrafında yüzlərlə bina ki, bu binaların heç birinə toxunan yoxdur. Məhz gəlib bu adamın fərdi qaydada başqalarını bir qırağa qoyub binasını sökürlər. İkincisi, adamdan soruşarlar ki, bu adam bu binanı tikib, bu ölkə nəzarəsi deyir ki, himini qoyandan sən gəl buna icazə vermə. Bu adam evini tikib, filan qədər xərc çəkib, nə qədər maliyyə resursu sərf edib, sən gəlirsən bunu təkcəndən sən onun qeyri-qanuni hərəkətin ləğv edəmirsən ki, həm də vətəndaşın sən əmlakına, vəsaitinə, həyat şəraitinə mənfi təsir edirsən. Çünki bu pul qoyubdur, bu pulu hansısa bir qaydada çıxartmalıdır. Yəni, sənin ixtiyarın yoxdur ki, vaxtında deməliydin, xəbərdarlıq eləməliydin, gəlib qoymamalıdır. Amma bu iş bütün dünyada belədir. Əgər bir insan, hətta Sovet hökuməti vaxtında, mənim yadıma gəlir, bu yasamada gecə vaxtı evi tikirdə, səhər polis gəlib gördü ki, ev tikilib, toxunmağa ixtiyarı yoxdur. Yalnız o tikintiyə mani ola bilər, tikinti başa çatdırma mani ola bilməz. Bu da məsələn bir başqa tərəfi. Üçüncüsü, dövlət orqanlarının bu cürə səlahiyyət həddini aşması və vətəndaşlar zor təsirləri cinayətdir, səlahiyyət həddini aşması deməkdir, vəzifədən su istifadə edilməz. Dördüncü məsələ bu SOKAR'ın torpağı məsələsidir. Bizə çatan məlumata görə əvvəllər SOKAR'ın tutaq ki, Sovet hökuməti vaxtında bu boru keçən ərazilərdə 10 metr tutaq ki, hər tərəfə məsafə qoyulur. Məsələn, dəmir yolunda da təxminən bundan bir qədər artıq ya buna bərabər bir məsafə saxlanır. Amma
Sonradan SOCAR'ın özü bəsərində verib bu boruların ətrafındakı torpaq sahələrini 50 metrə qədər qaldırdı. Yəni faktiki olaraq hardasa bir boru keçsə 50 metr o tərəfə 50 metr 100 metr uzunluğunda bir torpaq SOCAR'ın mülkiyyətinə keçir avtomatik olaraq. İndi bilirsiniz də burada da vətəndaşlar bu və ya başqa şəkildə bir mənzil tikmək istəyir və bəziləri hətta SOCAR'ın qanunundan qabaq o ərazidə tikiblər, artıq orada evlər var, qanun geriyə qüvvəsi olmadığından heç onu sökə bilməz. Bəzi adamlar rüşvət deyə belə SOCAR'ın torpağında bu şeyləri tikirlər. Nəhayət sonuncu məzləsə, adama elə gəlir ki, bu SOCAR həqiqətən də dövlət mülkiyyətinin qorunmasında qeyri-adi dərəcədə təşəbbüskardır, dövlət mülkiyyətinin dağıdılmasına qarşı çıxış edib əsr. Amma Azərbaycanda korrupsiyanın ən nəhəng və geniş yayılmış sahələrindən biri SOCAR'dır. Biz SOCAR'ın, məsələn, mən prezident seçiləm dedim, orada SOCAR'ın bir vitse prezidentin 300 evi var. Sən SOCAR'ın bir ikisi olaraq ayda 100 manat maaş alırlar, 300 evin ola bilər. Bir Qarabağ qazisi canını bu torpağa verib, o bir dənə özünə köma deməkdir. Sən bunu qoşun göndərsin, gedir onu əz. Nə dərəcədə ədalət ola bilər? Sənin bu cürə mənzil tikintisinin qarşısının alınmasının səbəblərindən biri də bu məmurların ki, nəhəng mənzilləri var, nəhəng sayda 300, 400, 500 mənzili var. Həmin mənzilləri kirayə verirlər. Adamlar etkəndə bu kirayə olmur, ama kirayəşin olmur. O kirayəşinləri kirayəşin vəziyyətində saxlamaq üçün müxtəlif bəhanələrin mənzil tikintisinin qarşısında nə dövlət mənzildir ki, nə də vətəndaşların mənzil tikintisinə imkan verirlər ki, onlar gəlb məcbur olsun bunların o uğurluqla əldə etdikləri mənzillərdə kirayə qalsınlar. Bu da bir başqa bir problemdir. Bir, buna görə də mən belə hesab edirəm ki, hüquq mühafizə orqanları SOCAR'ın bu fəaliyyətini, təkcə SOCAR'ın yox, ümumiyyətlə, dövlət məhsələlərinin bu cürə qoçu dəstələri saxlayan, birinci bu qadğan olmalıdır, bu böhrən komitəsinin vaxtı ilə qrupunun vaxtı ilə Azərbaycanla bağlı bir dəyanası var, orada da belə bir şey var ki, Azərbaycanda bütün dövlət məhsələlərinin silahlı dəstələri var. Bu silahlı dəstələr də ölkədə müəyyən çox ciddi hadisələrdə, çox ciddi təhlükələr, dövlət üçün təhlükələr doğura bilər. Birincisi, bu qoçu dəstələr yığışdırılmalıdır. Bütün dövlət məhsələrinə silahlı dəstələr yığışdırılmalıdır və dövlət orqanları bir mənalı şəkildə qanunla, qanun yol verdiyi bir şəkildə vətəndaşların qeyri-qanun hərəkətlərinin qarşısını almalıdır. Siz əgər bir vətəndaşın qeyri-qanun hərəkətini, qeyri-qanun bir hərəkətindən alırsınızsa, bu deməkdir siz qanunçuluğa əməl edirsiniz. Siz sadəcə cinayət edirsiniz. Sadəcə əlinizdə olan hakimiyyətdən istifadə cinayət edirsiniz. Hakimiyyət cinayətidir. Buna görə də mən SOCAR'ın bu hərəkətində haqq qazandırmam. Prezident bu işə müdaxilə etməlidir. SOCAR'ın bu mülkiyyəti məsələsində aydınlıq gətirilməlidir. Onu Sovet hökumətinin vaxtındakı sərhədlərə daxil edilməlidir. Əsaslandırılmalıdır ki, nəyə görə bu borudan 50 metr məsafə torpaq SOCAR'a məxsus olmalıdır. Siz bilirsiniz ki, bu torpaq xalqa məxsusdur. Konstitusiyaya görə xalqa məxsusdur. Və nəhayət vətəndaşların müəyyən çətinliklə əkişdiyi evi dağıtdığına görə, onlara vırdığı ziyana görə SOCAR kompensasiya ödəməlidir. Hərə əlində 3-4 dənə İcmançıya 200-300 manat verir, lazım olanda da vətəndaşların üstünə götürüb onları qanun içində boğa bilməz. Bu bez prezidentdir. SOCAR'ın bu hərəkəti, faktiki olaraq SOCAR'ın içlərinin bu hərəkəti bez prezidentdir.